Novruz gəldi, yaz gəldi əhval ruhiyyəsində Virginia'dan hər kəsə salam olsun. Dünən mart ayının 20-sində rəsmən səhər saat 8 radələrində yaz daxil oldu dünyanın hər yerinə və 2 gündür Virginia'da möhtəşəm hava var və sizə bir şey deyim, ölkədən uzaqlaşdıqca, Azərbaycandan uzaqlaşdıqca bütün bayramlar belə, xüsusilə Novruz bayramında bir yerdə olmaq, bərabər olmaq, bayramı bir yerdə keçirmək, bayramın bütün adət-ənənələrini yerinə yetirmək, bayramlaşmaq, salamlaşmaq və s. mövzuların hamısı sanki daha aktual olur, sanki insanlar bunu daha çox istəyirlər. Virginia'da bu il Novruz bayramı şahmat çempionatı ilə rəngləndi. Daha əvvəl də bəhs etdiyimiz kimi Virginia'da bütün azərbaycanlıları bir araya gətirən bir dəyər var. Bu Mekadır. Azərbaycanlıları və daha çox uşaqları bir araya gətirən məktəbdir və bu il o məktəb qərar verdi ki, Novruz bayramında məhz şahmat çempionatı ilə uşaqları bir araya gətirsin. Bu bir ilkidir, amma düşünürük ki, davam edəcək. Bir neçə ildir ki, Azərbaycan Dili Məktəbində fəaliyyət göstəririk və Azərbaycan Dili Məktəbi şagirdlərlə birlikdə hər il Novruz bayramı qeyd edirdik. Şagirdlər çıxış edirdilər və bununla da bayramı qeyd etmiş olurduq. Ancaq bu illəri COVID-ə görə biz bunu keçirdə bilmədik. Sonra belə bir təklif gəldi ki, bəlkə biz şahmat yarışı keçirdək. İlk dəfə də keçirdirdik biz bunu. Böyük maraq yarandı və dəstək də oldu. Uğurlu da nəticələndi. Və hesab edirəm ki, gələcəkdə də biz belə yarışları keçirməyə davam eləyərik. 26 uşaq qatılmışdı yarışa. Və 2 gün davam elədi, yəni 20-si və 21-i. Nəticə olaraq biz özümüz təşkilatçı olsaq da biz razı qaldıq nəticədən. Çünki həm bayramda bizim uşaqlarımız birlikdə oldular, həm bir-birlərini tanımayan icmamızın nümayəndələri tanış oldular, eləcə də uşaqlar tanış oldular. Gözləmə vaxtlarında bayırda birlikdə oynadılar, hətta bəziləri gələcək görüşləri üçün gün də müəyyən elədilər. Yəni, bu bizim üçün əhəmiyyətlidir. Düşünürəm ki, əgər biz birincinə uğurla keçirdə bildiksə, bundan sonra daha böyük şəkildə və davamlı keçirdə bilərik bunu. Məsələn, gələcəkdə planlaşdırırıq ki, hətta böyük eləyək, rated tournament eləyək. Bunun üçün bizim dəstəyə ehtiyacımız olacaq, amma artıq bizə belə bir dəstək də təklif olunubdur. Bəlkə kim bilir, bir gün böyük bir oteldə yer götürüb onu keçirdə bilərik. Uşaqların sayı artıq keçən il 40-ı keçmişdi. Bu il təbii ki, biz bu COVID qaydalarına görə onu eləyə bilməzdik. Və beləliklə, qərara gəldik ki, şahmat dərslərini biz təklif eləyək, sadəcə o olsun və məhdud sayda iştirakçılar iştirak eləsin, 10 nəfərlə biz keçirtməyə başladıq və bütün qaydalara riayət elədik. Mən düşünürəm ki, biz onu elan eləyəndə bütün uşaqlar sevindilər, çünki onların belə bir fəaliyyətə, belə bir məşğuliyyətə ehtiyacları var idi və maraqla da qoşuldular, hər həftədə ardıcı olaraq gəlirlər və daha böyük proqramlar gözləyirlər bizdən. Qoşulmaq istəyənlər bizə müraciət eləyə bilərlər və biz onlara bütün məlumatları verə bilərik, necə qoşulmaq olar dərslərə. Yəni, böyük bir, çətin bir proses deyil, sadə bir qeydiyyatdır. Biz yardım eləyərik necə lazımdırsa. Ha, siz də gəlin. Gəlin, durun siz də. Uğur. Hamı dursun. Birinci tutan ortada dursun dedi. Birinci Novruz Open yarışında iştirak etdiyinizə görə sizə minnətdarlığımı bildirirəm və istəyirəm ki, hər biriniz hamınız üçün və özünüz üçün bir dənə round aplaus edin. Novruz bir, belə deyək ki, bir bəhanə oldu bu yarış üçün, amma yarış çox güclü, səviyyəli, güclü şahmatçılarımızı ortaya çıxartdı. Bu, həm gələcəkdə Amerika yarışlarının daxili çempionatlarında iştirak üçün bir, belə deyək, stimul oldu. Yeni şahmatla maraqlanmağa başlayanlar üçün, şahmatla daha dərindən maraqlanmaq üçün bir stimul oldu. Və ümid edirəm ki, bu hansısa bir yeniliyin, hansısa bir yeni başlanğıcın təməlidir. Bu yarışlar daimi olacaq, daim uşaqlarımız inkişaf eləyəcək
Mekka klubu bizim belə deyək ki, yaradıcılıq məqsədlərimizə kömək edəcək və bütün uşaqlarımız istədikləri arzulara, nailiyyətlərə çatacaqlar inşallah. Ən yaxşı balacalar müsabiqəsində demək olar ki, birinciliyə çox yaxın idi, amma son anda Eldar qələbə ilə biraz belə deyək ki, halları qısaltdı. Bu bizim balaca iştirakçımız Uğurdur. Uğur, bu sənindir. Hamı qatılanlara hər kəsə təşəkkür edirik. Yaxşı gəldiniz, bizimlə bərabər olduk. Bu bayram günün bərabər keçirdik. Bütün təşkilatçılara, MEK olaraq ev sahibliyi elədiyimizə görə, təşkilatı işləri gördüyümüzə görə, ideya müəlliflərinə və əziyyət çəkən müəllimlərimizə və bütün iştirakçılara tək-tək hamısına təşəkkür edirik. Xoş gəldiniz və daha da böyük nailiyyətlər arzulayırıq hər kəsə. Sağ olun. İndi isə birinci yeri təqdim edirik. Elvin Bayım. Və salam, bugünlük, bu illik, bu qədər deyib sağollaşarkən bayramınız bir daha mübarək olsun. Yeni buraxılışlarda, növbəti görüşlərdə görüşmək ümidi ilə. Hələlik.